Sizi təqdim edin. Azər Allah verir. Deməli, bizim konstitusiyon hüquqlarımız pozulur. Bizim 82-ci maddiyə əsasən bizim onlar evlərimizi, mənzillərimizi sökə bilməzlər. Bizi gəlib, hədə qorxu gəlirlər. Bax, bir nümayəndəsinin biri bu. Mənim yoldaşımı üzr istəyirəm, həyat yoldaşıma deyir ki, sən məni daşla vurmuşsan. Amma faktla bizi daşlayırlar. Bizim əlimizdə faktlar var. Subutlar var, səs yazıları var. 30 biz 30 ildir bu məhəllədə. 70-ci ildən də mən, biz 50 neçə ildir. Danışacaqsınız, deyək, hə. 30 ildir burada yaşayırsınız. Bizə gəlib deyirlər ki, siz məcburi evinizdən çıxmalısınız. Bizim qazımızı, işığımızı, suyumuzu, kanalizasiyamızı və pis günə, bərbat günə salıblar. Bax, daşlayırdılar. 30 nəfər idmançılar özə deyirlər ki, biz dünya çempionuyuq. Bəli, dünən gecə ilə ekskavator. Görün bax bu nə hala salıblar bunları. Olmaz axı insanları bu qədər insanları incitmək. Neçə ailə yaşayırdı bax sizin ətrafınızda? 20. 20 ailə. Bəl. Bu 20 ailə ilə razılaşa biliblər ya sizdən razılaşa bilməyiblər? Yəni necə? Bəli, onlarla 7 ailə ilə 20 gün öncə razılaşıblar. Bizlə necə razılaşıblar? Hansı miqdarla, məbləğlə razılaşıblar? Məsəl üçün 60% olana 110 kvadrat veriblər. 70 kvadrat olana 117 veriblər. Hardasa 100% ilə razılaşıblar. 100% veriblər. 100% ilə razılaşıblar. Bəli. Amma bizə gələndə bizə belə əziyyət edirlər. Deyirlər siz bağışlayın üzr istəyirəm ifadəmə görə belə öləsiz. Biz belə eləyirik. Kim deyir onu? Elnur adında şirkətin nümayəndəsi var o. Bizə təqdirnamə sözlər, bizə alçaq-alçaq sözlər. Onu çəkin aşağı. Hə. Bu layiq, nə layiq bizə sözlər. Bunları Məqam MTK şirkətidir. Elnur adında şəxsdir. Mənim üstümə 3 gün bundan öncə hücumə gəlmişdilər. Mənim qapımı döydülər. Qapımı açdım ki, 2 dənə polis əməkdaşı, 6 dənə də şirkətin işçisi. Mənə böhtan atdılar ki, mənim üstümü bu şəxsi, güya mən vurmuşam bu şəxsi. Bu şəxs yalandan videolar çəkib, gedib ona xəbər verib. Yalandan bu şəxs gedib ona xəbər verib ki, güya mən onu lapatqa ilə vurmuşam. Hansı ki, bu şəhərin ortasında mən lapatqanı hardan aldım, onu vurdum. Mənim gecə saatlarında, 19-20 radələrində mənim gəlib qapımı döyüblər. 8 dənə şəxs, bayavoy şəxslər, 2 dənə də polis əməkdaşı. Mənə hədə qorxu, nəlaik sözlər, alçaq-alçaq sözlər. Mənim işçimi niyə vurmuşsunuz? Ölün deyir, canınız belə çıxacaq, biz belə eləyirik, bura mənimdir, mən almışam. Biz də deyirik, bizim mülkümüzdür. Bizim mülkümüzdən siz bizi necə çıxarda bilərsiniz? Toxunulmaz mülkümüzdür. Biz hər yerdən danışmışıq, icraya da getmişik. İcra deyir ki, onlar sizə heç nə eləyə bilməz, sizin mülkünüzdür. Sadəcə olaraq razılaşma yolu olmalıdır. Və bu insanlar da razılaşmaq yolu əvəzinə bu gecə saat 10-un yarısından səhər saat 6-nın yarısına qədər bizim evimizi daşqalaq ediblər. İşıq xəttimizi, kanalizasiyamızı, qazımızı bütün kəsiblər. Bu gecə səhərə kimi bizim işığımız, qazımız, suyumuz heç bir şey olmayıbdır. Bizə əziyyət edirlər. Deyirlər, biz belə eləyirik, belə eləyəcəyik sizi, belə öldürəcəyik sizi. Özünüz məcbur köçüb gedəsiniz. Bax, özünüz məcbur köçüb gedəsiniz. Bax, deyirsiniz ki, obra ailələrə razılığa gəliblər 100%-də. Bəli. Bəs sizdən niyə razılığa gələ bilmirlər? Bilmir. Məbləği yüksək mi demisiniz? Xeyr. Xeyr, məbləği yüksək deməmişik. Sadəcə olaraq heç bizlə yaxın gəlməyiblər. Heç danışmıyor. 3 gün bundan öncə, 3 gün bundan öncə gəlmişik. Öldürərik. 20 gün bundan qabaq 7 qonşunu çıxardıblar, razılaşıblar. Ondan öncə bizlə razılaşma elə evimizdə bizlə razılaşmaya gəlmişdilər. Səhəri də gəldilər 7 qonşu ilə razılaşma elədilər. O qonşuları çıxardandan sonra o gün bugün bizə belə əziyyət edirlər. Evimizdə 7 qonşumuz var. Bizim padval nəzər almaq istəmirlər. Padval deyir yaşayışımızda, yaşayışımızda. Yəni hər bir istifadə elədiyimiz yerdə ona görə. Baldızın bir yetim uşaqla orada yaşayır. Hal-hazırda Azərbaycan vətəndaşıyam. Özüm də 3 il Azərbaycan ordusunda vuruşmuşam. Bax, bu da mənim klişkamdır. Nəsə də bizi nəzərə alamıyor. Həmişə gəlib hələ qorxulam. Bax, yollarımız bağlıdır. Suyumuz, kanalizasiyamız, qazımız. Bu gecə sabah kimi işıqsız qalmışım. Hal-hazırda yenə də qazımız var, nə işıqımız, nə suyumuz. Heç bir kamqal qətlər, hamısı bağlıdır, bax, kanalizasiya. Bax, bu suyumuza baxır, zəhmət olmasa, bax, su dağıdır. Qazının altında nə qədər də su bağlıdır. Heç bir yox.
çağırdım. Yani bu sizin evinizin yoludur. Bəli, bəli. Bax, orada bizim yolumuzdur. Yolumuzla bağlanır. Akşam da oradan keçmək istəyəndə qanun əməkdaşıma deyib ki, əvvəzdə sən bu gün ərazidən çıxdın. Qalmışıq burada. Bilmirək necə edək, nədən. Pis vəziyyətdə qalmışıq. Cənab prezidentimizdən kömək gördük. Bəlkə cənab prezidentimiz bizə kömək daxil edir. Biz də Azərbaycan vətəndaşıyıq. Necə eləyək? Söküldü gedənə kimi burada yaşayış var idi. Bəli, bəli. Hal-hazırda da yaşayırıq. Hal-hazırda yaşayırıq. Bəli. 20 gün öncə 7 qonşu çıxdı. Olmasa yaxın gəlin, onu da götürün, biraz arxaya gedin. Arxaya. Öz sözü təqdim edin. Zəfərov Həsən Bəşiroğlu. Mənə hələ qorxu gəlirdilər ki, gəlib səni orada ola-ola, evində yaşaya-yaşaya bizim verdiyimiz kvadratura ilə razılaşmasan, sənin evi dağıdacağım. Mən də dünən gələndə mən polisləri çağırdım. Polisin gözünün qabağında ikinci mərtəbəyə qalxan pilləkanı da dağıtdılar. Mən qaldım belə çarəsiz vəziyyətdə. Sonra başladım qışqır bağır salmağa. Məni çıxartdılar çöldə, küçədə. Kvadraturanı razılaşdı, amma dildə razılaşıblar. Müqavilə yoxdur. Yox, müqavilə yoxdur. Dildə mənə razılaşdı, razılığa gəldi. Girdim içəri, gördüm evimi dağıdırlar. Deyirəm ki, evimi niyə dağıdırsan? Hansı eviniz? Bu deyə orada, o deyə o gördüyünüz ev mənim evimdir. Əşyalar içində, mənim dərmanlarım, 7000 manatlıq dərmanlarım içində. Mən qaraciyər sirrozuyam, qaraciyər sirroz xəstəsiyam. Mənim meybellərim, zadda qonşu belə meybellərini gətirib mənim evimə qoydu da bəzi meybellər. Mənim meybellərim, mənim sənədlərim, mənim aparaturam var idi. Mənim orada qaz plitəm, hamam, tualet əşyalarım, qaz kolonkası var. Məni oteldə yerləşdirdi, oteldə yatmışam, indi səhər tezdən gəlib var. Onlar özləri ki, küçədə qalmayasan da, pilləkanımı qırıblar axı. Pilləkanımı qırıblar, evimə qalxa bilmirdim, yatacaq yerim yox idi. Oturmuşdum küçədə, başa düşdülər ki, mən dedim ki, mən Bakının hamısını bura tökəcəyəm. Daha məni sakitləşdirdilər, şey eləyədilər. Kvadratura 3 aşağı, 5 yuxarı, mən baxdım, gördüm ki, daha ucu şeydi. Mən razılaşdım, amma dil şifayı olaraq razılaşıblar mənlə. Dedim ki, evimə dəyməyin, evimin içində əşyalar var. Dərmanlarım, 7000 manatlıq mənim qaraciyər dərmanlarım var. Mənim əşyalarım var, mənim sənətlərim var, mənim mebellərim var. Nə qədər sahədir sizin eviniz? Necə? Nə qədər sahədir? 143 kvadrat mənim, yəni şey olaraq, sənəd olaraq azdır, faktiki olaraq 143 mən hesablamışam, 125 də bunlar hesablayıb. Yəni, belə bir şəkildə, yenə deyirəm, mənlə razılığa gəliblər dildə kvadratura, amma müqavilə bağlanmayıb. Heç birinizə müqavilə, yox, müqavilə bağlanmayıb. Mən razılaşmışam, dillə razılaşmışam, amma mən deməmişəm ki, mənim evimi sök. Mənim mebellərim, mənim, yenə deyirəm, dərmanlarım, mənim hər bir şeyim onun içindədir, sənətlərim. Mənim orada pulum və s. Bunun təzminatı ödən. Böyür başı hamısı, sağsı olamısı razılaşıb, hamısı çıxırlar. İmni dəfə 3 nəfələrdə bu şəxs qalır. Bu dönləri bu kişi, dönləri bu kişi razılaşıb. Necə razılaşıbsınız? Müqavilə bağlamışsınız? Bəli, hamısı müqavilə bağlanır. Bəs niyə bu insanlarla danışılıb müqavilə bağlanır? Dönləri bununla danışıldı. Bu günlərimdə gəlib müqavilə bağlanacaqdır. Hə, bu vəzəndir. Olmazdır ki, bunlarla normal şəkildə, bu evlər hələ dağılmadan qaba, bir normal şəkildə danışılıb. Onun özünün icazəsindən normal şəkildə danışılıb. Müqaviləsiz də bir günlə bağlanacaqdır. Burada təkcə şahitçi o adam deyil axı, bu adamlar. İstədiyi kvadrat, o birilər niyə razılaşdılar? Niyə hamışlıq qoşa-qoşluqdan? İndə gəlirlər, gedirlər. Ay qardaş, mən dediyimi sən gözəl başa düşürsən. Mən bu şikayətləri deyirəm. Deyirəm, bəs bunlarla niyə danışmırsınız? Niyə bunlarla razılığa gəlmirsiniz? Onu siz özünüz fikirləşin, görün, niyə razılaşın? Mən niyə fikirləşməliyəm ki? Mən səndən açıqlama istəyirəm. Artıq sizlər, çox artıq sizlər, ona görə. Bu kişi nə ev istəyir? Siz bilirsinizmi, məhkəmə qərarı olmadan söküntü aparmaq olmaz? Məhkəmə qərarı var. Öz ərazimi söymüşəm. Öz əraziniz, siz burada yaşayırsınız. Bizim əraziyə burada almışıq. Anı, məhkəmə qərarınız var. Anı, göstərin də. Mən yox, gətirin, gətir bura. Bu məhkəmə qərarı var, bura görünür ki, buranın qərarı var. Öz əraziniz bilsin. Bu insan, əraziyə, sahəsi var. O sahəyə görə hesablanmır ki. Bəs kommunikasiya xəttlərini niyə kəsirsiniz?
suyu, qazı, işığı niyə kəsmisiniz ki? Kəsilmir, hansaran suyu, qazı, işığı kəsilmir. Zəhmət olmasa gələn yerimizdə nə suyumuz var, nə işığımız var, nə qazımız var. Onun yarısından başladılar 300 ora gedir. Daş mənim daşımaz qalxdı. Tez qaçdım içəri girdim. Bu şəxs güldü mənə. Adınız nədir sizin? Adınız yoxdur? Bu şəxs mənə güldü, qıraqdan hamısı belə ora düzülüb sırayla. 10 nəfər ora düzülüblər sırayla. Bizə gülürlər, bizi oradan lağa qoyurlar. Ölüm, ölüm deyir, canınız çıxsın. Elə də öləsiz. Ümumiyyətlə sizi... Qorxu gəlirlər bizə. Dəstələrlə cumurlar üstümüzə, hücum çəkirlər üstümüzə. Gəlib, gəlib. Vallahi də, billahi də. Allahıma and olsun. Allahıma and olsun, bizə hələ qorxu gəlirlər. Mən o sözü demək istəmirəm. Bizə onda şəxsdə o şirkətə nümayəndə eləyirlər. Əslini bilmirik. Amma burada Vozaq onun elin Elnur adında şəxsdə. Mən şifayə olaraq razılar. Bu gün söhbəti dəyişdə verməsə nə edəcəm? Harada qalacaq? Elə şey olar. Necə elə şey olar? Mənim evimdəki əşyaları nə edəcəm? Qonşu da evlər əşyalarını qoyub mənim evimə. Gəlib indi deyir ki, mənim əşyalarım deyir. Qoyun hamısı səhərdədir, otaqdadır. Otaqdadır. Və mənim müqavirəm yoxdur. Mənim müqavirəm yoxdur. Mən onu gəlib burada durdum ki, söhbəsində. Ona görə gecə saat 3-ün yarısında polisi gətirdilər mənim üstümə. Polis də bir sənə görəsən danışaq. Nümayəndə deyir ki, bunlar buranın ərazisidir, amma göründüyü kimi sökülür. Sökülür. Gecə söküblər, gecə saatlarında söküblər ki, heç kimə biz şikayət eləməyək. Amma buranı gecə söküb bizi tozun duvanın içinə qatıblar. O da hal-hazırda biz oradan su götürdük. Suyumuz olmadı. Deyirəm ki, su deyirsə, deyir ki, suyun zadı hamısı gəlir. Yalan, bax oradan biz su götürürük, suyu oradan birləşdirib vedrəni qoymuşuq ki, oradan az-az damcılar gəlsin. Biz oradan su götürürük. Ayaq yol üçün su qatlaşırıq. Buyurun, evimizə də gəlir. Suyun hamısı xəttən qalqdı, bax. Qalqın evimizə də baxalım. Siz mənə deyirsiniz, sən bizə daş atın. Şəxsin dediyi kimi? İlqar Əli. İlqar Əliyevin adını hallandırırlar. Görün, ondan sonra mənim yoldaşım axşam burada durub ki, İlqar Əliyev kimdir? Zərər dəyməsin, görün nə görə beləşi paltarı toz içində gecə saatlarında uçurduqlar. Gecə saatlarında bax, bizi belə toza batırırlar. Onun adını hallandırırlar. Heç ondan bəlkə də onun xəbəri yoxdur bu işlə, o da var. Bəylər Eyyubovun adını hallandırıb o. Deyirlər ki, biz istədiyimiz adamı yox eləyərik, tutdurarıq, öldürərik. Bizim qabağımızda heç bir qüvvə dayana bilməz. Biz neyini, dərdimizi kimə deyik? 30 dənə, özə deyirlər, biz dünya çempiyonuyuk, biri deyirləm, Avropa çempiyonuyuk. Biz, bizi öldürürdülər, dünən bax vəziyyətə, bax, daşa basırlar. O Həsənin evini, o oğlanın evini daşa daşlayırlar. Bizi kommunikasiyalardan məhrum eləyiblər, bütün kommunikasiyalardan məhrum eləyiblər. Göründüyü kimi, burada hər hansı bir təhlükəsizliyi zorağı yoxdur. Tikinti normalarına əməl olunmur. Bu qədər, bax, bu qədər söküntünün arxasında heç bir hətta nə bilim deyirlər, kaska, xüsusi qoruyucu alətlərdən istifadə olunmadan tikinti aparılır. Heç olmasa, yəni tikintinin nümayəndəsinə sual edirik ki, yəni deyir ki, ərazini almışıq. Burada ayrıca lent çəkilsin, ondan sonra nə bilim bir zolaq çəkilsin, belə bir şey yoxdur. Siz təkcə Həsənə xidmət eləməlisiniz. Ondan sonra inşallah olar. Həyatın girişi burada. Bax, burada bir girişə baxın, xahiş edin, bizim yolumuz açılsın da. Tamam. Çox sağ olun. Cənab prezidentimizdən biz xahiş edin. Xahiş edin.